Allahdan razı olan adam, Allah rizası ilə razı olan insan az əməllə çox yerə çatır. Böyük məqamlar əldə eləyir. Onların əməli az ola bilər. Müstəhəbb əməlləri az yerinə yetirərlər. Amma az əməl onları çox yerə çatdırır. Niyə? Çünki Allahdan razı idilər. Razılıq böyük bir pillədir. İnsanı ən uca zirvələrə çatdıran pillədir. Allahdan razı olan adam, Allah rizası ilə razı olan insan az əməllə çox yerə çatır. Böyük məqamlar əldə eləyir. Onların əməli az ola bilər. Müstəhəbb əməlləri az yerinə yetirərlər. Amma az əməl onları çox yerə çatdırır. Niyə? Çünki Allahdan razı idilər. Razılıq böyük bir pillədir. İnsanı ən uca zirvələrə çatdıran pillədir.